deyirlər gözləyin düzələcək. Mərhələ sözündən də bezmişik. Nə vaxt gəlib bizə çatacaq bu həmin mərhələ? Nə mərhələyə gəlin baxın. Taxtalar qoyuruq, hoppana gedirik. Bilmirik nə edək. Kanalizasiya suları daşır, Çirkab küçəyə axır. Görüntülər Binəqədi rayonu Sultəpə qəsəbəsi Qafqaz küçəsi 19 ünvanındandır. Sakinlər deyirlər ki, bu küçənin suya qərq olması üçün fəslin fərqi yoxdur. Birbaşa küçəyə axan kanalizasiya suları səbəbindən əksər hallarda ərazi keçilməz olur. Kanalizasiya daşır, keçmək olmur, uşaqlar məktəbə gedə bilmir, xəstəmiz var, böyüyümüz var, kiçiyimiz var. Bir sözlə də acınacaqlı vəziyyət. Bilmirik nə edək. Bizim bu vəziyyətimizi nəzərə alır. Bu yaşayışdan bezmişik. Vallahi, billahi bezmişik. Burada nə yaşlı gedib gələ bilir, yəni nə məktəblisi olsun, yəni gediş-gəliş yoxdur. Biz cavan uşağı yol tapırıq bitər, məsələn, zaborlarla, azadlarla gedir. Yəni vəziyyət göründüyü kimidir. Yəni çox pisdir vəziyyət. 2-3 ildir yəni belənçi idi. Yəni bu formada da göründüyü kimi hal-hazırda görürsüz də, yəni vurub çıxardır, hal-hazırda su çıxır orada görürsüz. Nə nəvələrimizi gətirə bilirik, nə məktəbə apara bilirik. Hər gün kanalizasiya daşır. Yağış yağanda buradan heç keçmək olmur. Taxtalar atırıq, o tərəfə keçirik, bu tərəfə keçirik. Hələ yağışı yoxdur belə daşıb tökülür da, çox pis vəziyyətdəyik. Valla skoru çağırıq, gəlmir. Gəlir orada qalır. Zəng eləyir ki, keçə bilmirəm pis vəziyyətdə. Taksi çağırıq, gəlmir. İllərdir bu vəziyyətdədir, acınacaqlı vəziyyətdədir. Uşaqlar dərsə gedəmir, dərsdən gələnmir. Bir normal bir təcili yardım, taksi falan nəsə bir heç bir şeydən istifadə edə bilmirik. Yəni, kimi şəxsi maşın, uşaqları şəxsi maşınla dərs apar gedir. Kim də şəxsi maşın yoxdur, uşağı qucağında sapoqla buradan keçirdir aparır. Buna bir aidiyyətli qurumlardan xahiş edir ki, gəlsinlər, baxsınlar, bəlli bir ölçü götürsünlər. Sakinlər bildirdilər ki, kanalizasiya xətləri hər 3 gündən bir tutulur. Əlaqədar qurumun əməkdaşları problemi qismən aradan qaldırsalar da bir dəfəlik həll olunmur. Bütün aidiyyatlı qurumlara da müraciət eləmişik. Elə deyirlər, gözləyin gələcək. Mərhələ sözündən də bezmişik. Niyə bezmişik? Çünki mənim bu yaşadığım küçənin aşağı hissəsində dövlət tərəfindən çəkilmiş kanalizasiya xətti keçir. Ana kollektorda mənim küçəmi, buradan baxanda mən ana kollektoru görürəm. 4 ildir müraciət eləmədiyimiz elə bir qurum yoxdur ki, biz oraya müraciət eləməyək. Artıq 4 ildir. Çox xahiş edirik, yəni aidiyyatlı qurumlardan. Deyirlər, mərhələli şəkildə olacaq. Bu problem də bir neçə ildir, yəni illərdir, yəni 20 ilə yaxındır. Məsələ ilə əlaqədar iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətindən Xəzər xəbərə bildirildi ki, qeyd olunan ünvanda tullantı su xəttində tutulma baş verib. Əraziyə müvafiq rayon su kanal idarəsinin qəza briqadası cəlb ediləcək və xəttin fəaliyyətinin bərpası istiqamətində işlər görüləcək. Kənan Qafar, Aydın Bayramov, Xəzər xəbər.